Azərbaycanın bununla əlaqədar mövqeyi bəllidir. Azərbaycan bunu dəfələrlə bəyan etmişdir Prezident Administrasiyası səviyyəsində və bugün də Azərbaycan Respublikası Prezident Administrasiyası tərəfindən bir daha da bəyan edildi ki, əldə olunmuş bu razılaşmanın tərkib hissəsi olaraq erməni qoşunlarının və Azərbaycanın Qarabağ bölgəsindəki olan Ermənistan silahlı qüvvələrinin tərk silah edilməsi, bütün döyüş mövqelərindən və postlardan çıxaraq silahlarını yerə qoyması prosesinin tərkib hissəsi olaraq da biz reinteqrasiya modelinin vacib elementi kimi Qarabağın mülki rezidentlərinin, yəni əhalisinin nümayəndələri olan şəxslərlə Azərbaycanın Yevlax şəhərində görüşməyə hazırlığımızı bir daha da ifadə etmişik. Bu əslində Azərbaycanın təşəbbüsüdür. Təəssüflər olsun ki, bu təşəbbüsü bir neçə ay bundan öncə də yerinə yetirmək olardı, həyata keçirmək olardı, amma onlar hər bir vəchdə müxtəlif bəhanələrlə bu pozitiv gündəliyin həyata keçirməsinə imkan vermirdilər və problemlər yaradırdılar.